Salam dostlar. Biz bu dərslərimizdə gördüyünüz bu qrafik tiplərinin hansı hallarda işə yaradığı haqqında məlumat verəcəyik. Birinci başlayaq elə sütunu və xətti qrafiklərdən. Bu qrafiklər adətən bir neçə halda istifadə edə bilir. Deyək ki, məhsullarımızın adları verilib, onların sayı verilib. Bir kateqoriyadır və onun göstəricisidir. Həmin bu göstəricilər əsasında biz sütunvari qrafiklərdən istifadə edə bilərik. Baxın, bu qrafiklərdən istifadə etməklə biz görə bilərik ki, hansı məhsuldan nə qədər satılıb. Eyni qayda ilə biz bunu, baxın, seçirəm. İnsert mövzusuna gəlib. Şaquli şəkildə olan qrafiklərdən də istifadə etmək mümkündür. Bir də bu tipli qrafikləri, deyək ki, trendləri izləmək üçün də istifadə olunur. Deyək ki, məhsuldarlıq yazıram bura. Olsun bu ay, bu da olsun məhsuldarlıq. Deyək ki, aylar üzrə məhsuldarlığı izləmək istəyirəm. Burada onların sayı olsun, olsun rank bitvin. Sıfırının məhsuldarlıq deyək ki, 10 arasında dəyişir. Sıfır, 10. Seçirəm aşağı doğru. Ctrl-Alt verib value seçirəm çünki həmin məlumatı özüm saxlayıram. Və gəldim insert. Line şəkilli, baxın, belə bir dinamika izləyə bilirəm. Deyək ki, yanvar ayında lap yüksək olub, gəlib fevral, mart ayında aşağı düşüb, yenidən qalxıb, yenidən düşüb. Bax, bu şəkildə biz trendi də izləyə bilərik ki, bizim trendimiz nə şəkildədir. Sütun və xətti qrafiklər əsasən bu hallarda istifadə olunur. Keçək scatter formasına bu halda istifadə olunur. Buna baxaq. Baxın, mən belə bir süni baza düzəltmişəm. Üzə işçilərin adları var, onların performans göstəriciləri var və bilik və bacarıqları var. Deyək ki, adamın performans göstəriciləri bir sütunda qeyd olunub. Belə bunu da mən rand funksiyasına vermişəm. Və onun bacarıqlar, kompetensiyaları da müəyyən edilmişdir. Seçirəm bu iki sütunu, insert menüsünə gəlirəm və burada scatter formatında olan qrafikləri seçəcəm. Baxın, bu şəkildə bir qrafik alındı. Bu o deməkdir ki, bizdə işçilər əsasən, baxın, X-ə görə performans göstəriciləri dəyişir, Y-ə görə isə kompetensiyalar dəyişir. Bu o demək ki, bizdəki işçilərin böyük əksəriyyəti həm performansı, həm də kompetensiyası yüksək olan işçilərdir. Gəlin bu bazanı biraz dəyişək. Deyək ki, random paylansın. Məsələn, 100 və 300 bu şəkildə. Baxın, bu o deməkdir ki, bizdə olan işçilərin kompetensiyaları yüksəkdir. Lakin performans göstəriciləri istənilənəcə dövr eləyə bilər. Yəni, minimumdan maksimuma doğru, baxın, performans göstəriciləri müşahidə eləmiyorlar. Amma bütün işçilərimizin performansı zəif olanın da bacarıqları yüksəkdir, güclü olan da bacarıqları yüksəkdir. Belə deyək də, bu nöqtələrin düzülmə arzılığına görə, əgər məsələn, əsasən bu hissədə düzülsəkdir, demək ki, bizim işçilərin həm performans göstəricisi zəifdir, həm bilik və bacarıqları zəifdir. Yox, əgər bu hissədə olsaydı, biz deyə bilərdik ki, bizdəki işçilərin həm performansı yüksəkdir, həm kompetensiyaları yüksəkdir. Burada olsaydı, kompetensiyaları yüksək olub, performansı zəif olan işçilər burada görünəcəkdir. Yəni, bu şəkildə, belə deyək, qrafik şəklində görə bilərdik ki, əsasən bizim işçilərimiz hansı aralıqlarda yerləşir. Gəlin elə bilərək də mən belə bir şey deyəcəm, demələrini verirəm. Deyirəm ki, bizim işçilərin hamısının kompetensiyaları zəif olsun, 0 və 50 arasında dəyişsin. Və baxın, aşağı doğru çəkdikcə əsasən bax, bu hissəyə məlumatların çoxu yerləşəcək. Baxın, görürsünüz, çoxusu 50-nin aşağısında olmuş oldu. Yəqin ki, müşahidə elədiniz. Gəlin, axıra yaxınları, baxın, bu hissələrin, deyək ki, bu hissələr dəyişsin 50 ilə 100 arasındakı maraqlı bir qrafik alınsın. Baxın, yenidən səhvələnmiş oldu. Bu o demək ki, bizim həm performansı, həm kompetensiya yüksək olan cəmisi 3 adamımız var ki, həmin adamların 60% üzərində həm
bilik və bacarıqları yüksəkdir, həm də göstərdiyi performans yüksəkdir. Amma bizim əsas işçilərimizin böyük əksəriyyəti həm bilik və bacarığı zəifdir, həm də göstərdiyi performans göstəricisi zəifdir. Bununla da bilmək olar ki, təxminən performansına təsir edən amillərdən biri ilə onun kompetensiyası kimi belə bir faktorları nəzərə almaq mümkündür. Bu dərsimiz bu qədər. Can davam elə bir video olsun, bir neçə video eləməyək. Deməli, E-Area var. Bu nədir? Biz bu qrafiklər əsasında, baxın, bu tipli bir qrafik çıza bilərik. Bu o deməkdir ki, bizdə 200 formalaşıb. Amma həmin olan 200 nəyin hesabına formalaşıb? Onu məsələn yanvar ayında bu qədər olub. Deyək ki, məsələn, kitabımızın satışı toplam olaraq 200-dür. Amma bu nəyin hesabına formalaşıb? Baxın, burada o rənglər hesabına bilə bilərik. Deyək ki, burada satışımız azalıb, 50 ədəd olub. Amma bu nəyin hesabına olub? Onu tam baxıb bilə bilərik ki, daha çox faktor burada yaşıldı ki, daha çox mart ayında satılıb. Amma digərlərində az satılma var. Bu demək ki, bu aylar birbaşa olaraq bizim satışımıza təsir edir. E-Area-da istifadə edilməsi bu qədərdir. Bubble əsasən yəni scatter istifadə olunur, Bubble-dan istifadə edir. Bubble aid gələn bir nümunə deyim. Bu asılıqları idarə eləmək üçündür. Deyək ki, bizim temperaturlar verilir. Temperatur və qalın geyimlərin satışı verilir. Satışı. Bu nədir? Deyək ki, bizdə temperatur necə ki, məsələn, 50-dən aşağı 5-5 düzə-düzə gələk, məsələn, 50-45 bu şəkildə gedək, özümüz belə bir süni baza yaradaq və satışı da deyək ki, 5-dən 5-5 artıra-artıra gedək ki, hər 5 dərəcəyə temperatur yenidirsə, bizim satılan qalın geyimlərin sayı da çoxalır və buna aid insert menüsünə gəlirəm, bubble-dan belə bir qrafik kreat edirəm. Baxın, biz görə bilirik ki, bizim birbaşa satış qalın geyimimizə birbaşa olaraq temperatur faktoru önəmlidir. Düzdür, burada elə bir x oxu üzrə dəyişib deyə bu şəkildə görmüş olduq. Bu ikisi arasında da asıllığı, regresiya asıllığını da tam olaraq müəyyən eləmək mümkündür. Gəldik radara. Radar nədir? Deyək ki, bizim işçimizin bilik və bacarıqları qeyd olunub və onun qarşısında onun balı topladığı bal qeyd olunub. Məsələn, deyək ki, liderlik bacarığı bu adamda 5-dir, dinləmə 4-dür, qərar qəbul etmə 3. Biz buna əsasən biz elə bir qrafik kreat eləməliyik ki, ümumi mənzərəni bizə göstərsin. Gəlirəm insertə və baxın, bu şəkildə belə bir qrafik kreat edirəm. Şəxsən mən praktikada bu kimi qrafikdə istifadə edəmişəm. Bu demək ki, adamın lideri daha yüksəkdir. Belə etdə, adamın əhatə elədiyi bacarıqları adam sanki budur. Baxın, o nədən formalaşıb, onu görə bilək. Deməli, adamın baxışları ümumiyyətlə qeyd olunmuyor. Baxın, baxışları birdir. Bu demək ki, bu adamın göstəriciləri arasında baxışı xüsusi yer tutmur. Ən çox bu adamda önəmli kəsb edən hissələrdən, bacarıqlardan bir lideri idi. Qərar qabiliyyət etməsi çoxdur, dinləmə qabiliyyəti yüksəkdir. Yəni, bu şəkildə biz qrafik kreat eləməklə bilə bilirik ki, bu adamın bacarıqları hansı şəkildə dəyişir. Gəlin, baxın, mən belə deyək. Baxın, burada rənglədim mən. Deyək ki, bizim adamımız, baxın, adamı bu hesab eləsək ki, belə deyək, bacarıqları bu ərazidə dəyişir və onunla bilə bilər ki, adamın baxışları, belə deyək ki, baş bacarıqları inandırma qabiliyyəti azdır, digər sahələri çoxdur. Bununla da bir qrafik eləmiş olduq. Və ya, deyək ki, yay aylardır. Biz kofeyi, çay, süd, meyvə şirəsi, ayranın susuzluğunu yatırma dərəcəsində aid səs vermədə iştirak edən adamları seçmişik. Onlar da hər hansı bir bal verib və bizə belə bir cədvə formalaşıb. İnsert menüsünə gəlib, baxın, bir dəqiqə özür istəyirəm. Gəlib bu şəkildə qrafik kreat eləməklə biz bilə bilərik ki, susuzluğu yatırmasında kofeyə və ayran daha çox önəm kəsb edir, istifadəsini verirsə, çay məsələn daha az adam səs verir, ümumiyyətlə meyvə şəsi seçən daha az adam olur. Yəni, bu şəkildə biz qrafiklərimizi göstərə bilərik. Plus işarəsində tıxlamaqla, baxın, data label-ları əlavə eləyə bilərik, lencətlər əlavə eləyə bilərik. Bura gəlməklə formatlarını dəyişə bilərik. Bu, hamısı üçün qüvvədədir və filtrləmə əməliyyatları da burada apara bilərik. Deyək ki, mənə lazım ki, ancaq kofeyi dəyişsin. Baxın, ancaq kofeyi göstərdi.
Yəni, bu şəkildə məlumatları görmək mümkündür. Dediyim xüsusiyyətlər, mən əvvəlki hissələri bu menüdə izah elədiyimə görə gəlin burada izah edeyim. Aha, baxın, dediklərim burada da qüvvədədir. Burada da həmin propertləri əlavə eləmələr. Dolayısıyla, add charter element hissəsi burada qısa yol kimi gəlir. Bu izah elədiklərim bu qədər. Belə deyək də, siz bunu təxəllüzdə məntiqdən asılı olaraq inkişaf elətdirə bilərsiniz. Bunlar ilkin məlumatlar idi. Düşünürəm ki, burada qısa qaranlıq qalan məqamlar olmadı. Növbət dərslərimizdə görüşənədək hələlik.